Salam, real izləyirsiniz və biz sizə Şuşa Beynəlxalq Qastronomiya günü ilə bağlı xəbərləri ötürməkdə davam edirik və biz hazırda tədbirin ikinci hissəsindəyik və burada açıq hava altında müxtəlif ölkələri təmsil edən milli kulinariya stendləri nümayiş olunur və siz hazırda qardaş Türkiyənin milli mətbəxinə aid olan süfrəni görürsünüz ki, burada da festival iştirakçıları gələrək Türkiyə mətbəxinə aid olan təamlardan dada bilərlər. Merhabalar, nasılsınız? Merhaba, teşekkür ederim. Siz nasılsınız? Siz kaç senedir buraya katılıyorsunuz ve bu sene siz neler yapmışsınız ve sizin standınızda hangi sizin yöresel yemekleriniz mevcut? Biz bu sene ilk defa katılıyoruz Türkiye'yi temsilen. Ben Şef Hamza Kalkan, Türkiye Afyonkarahisar'dan katılıyorum. Bu sene biz de burada tandır çorbası, kuzu tandır, dana kavurma, iç pilav, avcı böreği, içli köfte, Türk baklavası, güllaç, su böreği, kaşık salata, cacık, incir uyutması, irmik helvası, Osmanlı şerbeti yani Ramazan şerbeti, ayran, Ramazan pidesiyle Türk mutfağını burada en iyi şekilde temsil etmek için katıldık. Teşekkür ederim. Kolay gelsin size. Biz de diğer stentlere geçecek ve karşımıza İran sendi de mevcuttu ki burada da İran mətbəxinə aid olan yemekleri siz hazırda görürsünüz ve bununla yanaşı həmçinin qeyd etmək istəyirəm ki, Dövlət Turizm Agentliyi Şuşa Şəhər Dövlət Qoruğu İdarəsi ve Milli Kulinariya Mərkəzinin birgə təşkilatçılığı ilə bugün Şuşa şəhərində Beynəlxalq Qastronomiya Günü keçirilir ve Qastronomiya Gününün ilk hissəsində ümumiyyətlə burada təmsil olunan ölkələr ve həmin ölkələrdən olan ekspertlər, qida ekspertləri öz məlumatlarını paylaşdılar ve hazırda festivalın ikinci hissəsi davam edir ve biz hazırda Özbekistan stendindəyik ve burada da görmüş olduğunuz kimi Özbekistan mətbəxinə aid olan bir sıra yemeklər var və mən istərdim ki, elə Özbekistanlı nümayəndəyə yaxınlaşaq. Salam, necəsiz? Salamu aleykum. Azərbaycanca, türkçə və ya rusça, hansı dildə? Davatina ruskom. Вот я бы просто хотел у вас спросить, что вы сегодня представляете и что для вас означает вот этот гастрономический фестиваль? Мы сегодня подготовили для вас наш национальное блюдо плов. Обязательно. Biz bugün sizin üçün milli plovumuzu hazırladık. Aha. И наши национальные сладости. Ve bugün bizde hemşinin bizim milli şirniyatlarımız da var. И наши патыры, лепёшки. Bizim milli çöreklerimiz patırlar. Приходите, попробуйте, попозже. Gəlin və bu ləzzətləri dadın. Спасибо вам большое, teşekkür ederim. Спасибо. Və bununla yanaşı həmçinin Səudi Ərəbistanı, eyni zamanda Pakistan və elə Azərbaycanın da stendləri burada mövcuddur və mən istərdim ki, elə Səudi Ərəbistanın stendinə yaxınlaşaq və bu arada qeyd etmək istəyirəm ki, Şuşa şəhərində ziyarətdə olan turistlər də siz hazırda görürsünüz ki, onlar da məhz bu festivalın ərazisində həm gələrək buradakı yeməklərdən dada bilərlər, həm də milli mətbəxlərlə tanış ola bilərlər və biz hazırda Səudi Ərəbistanının stendindəyik. Elə burada da Səudi Ərəbistana aid olan milli yeməklər sərgilənir və məhz bu yeməklərdən buradakı qonaqlar gəlib dada bilərlər. Və keçid alaq Pakistan stendi hazırda hazırlanır və Pakistanlı aşbazlar da burada öz milli yeməklərini sərgiləyirlər. Eləcə də biz hazırda sizinlə Azərbaycan stendinə də yaxınlaşırıq ki, burada bizi təmsil edən, festivalda bizi təmsil edən milli yeməkləri də görürsünüz. Qastronomiya gününün ikinci hissəsi açıq hava şəraitindədir və bir məqamı da qeyd etmək istəyirəm ki, yenə UNESCO-nun qeyri-maddi mədəni irsinin reprezentativ siyahısına daxil edilən çox milliyyətli nominasiyaya uyğun ortaq iftar süfrələrini əks etdirən yeməklər də stendlərdə nümayiş olunur və degustasiya da burada keçirilir və tədbir çərçivəsində həmçinin Qarabağ və Şəngiz-Ərgəzur regionlarının qastronomiya və maddi mədəni irs nümayəndələrindən tərtib edilmiş milli turizm brendi sərgisi də təşkil olunur. Və elə görürsünüz ki, festival öz axarı ilə davam edir və irəliyən saatlarda biz sizə festivalla bağlı daha etraflı məlumatları ötürəcəyik. Hələlik isə mənim sizə çatdıracaqlarım bu qədər. Realda qalın.